Salam, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının canlı efirində hədəf analitik informasiya proqramına baxırsınız. Ölkəmizin xarici siyasətində əlbəttə ki, bütün ölkələrlə konstruktiv münasibətlər öndə dayanır. Yalnız milli maraqlarımız çərçivəsində qurulan bu əlaqələr bugün konkret olaraq bəhrəsini verməkdədir. Bizim artıq görürsünüz, Prezident İlham Əliyevin İtaliya səfəri çərçivəsində münasibətlərimizin hansı səviyyəyə gəlib çatdığını görməkdəyik. Artıq tərəflər bir-birlərini strateji tərəfdaş adlandırırlar və bu real olaraq belədir. Nə üçün? Çünki həm siyasi, həm iqtisadi mənada münasibətlərimiz bugün özünün çiçəklənmə dövrünü yaşamaqdadır. Proqramımızda İtaliya-Azərbaycan münasibətlərini hər tərəfli şəkildə müzakirə edəcək əziz tamaşaçılar, əlbəttə ki, qonaqlarımızın iştirakı ilə. Beləliklə, hədəfin qonaqları. Eldəniz Əmirov, iqtisadçı alimimizi salamlayırıq proqramımıza. Xoş gəlmişsiniz, Eldəniz Əmirov. Həmçinin Elçin Aloğlu, siyasi şərhçimiz, Trend Beynəlxalq İnformasiya Agentliyinin direktor müavinini də proqramımızda təkrar görmək çox xoşdur, Elçin Məhəm, sizə xoş gəlmişsiniz. Çox sağ olun, xoş gəlmişsiniz. Etiraz eləmirsinizsə, bizim əməkdaşlarımız İtaliya-Azərbaycan münasibətlərinə dair gözəl bir təhlili sujet hazırlayıblar. Baxaq, sonra davam edərik. Tamam. Buyurun. İtaliya G7, Avropa İttifaqı və NATO kimi böyük təşkilatların üzvüdür. Ölkənin Cənubi Qafqazda Azərbaycanla əlaqələrinin inkişafına xüsusi önəm verməsi rəsmi Bakının xarici siyasətinin tərəfdaş seçmək bacarığının nəticəsidir. 2018-ci ildə İtaliya prezidenti Sergio Mattarella'nın Azərbaycana rəsmi səfəri, 2020 və 2022-ci illərdə prezident İlham Əliyevin İtaliyaya səfərləri, aparılan müzakirələr, imzalanan sənədlər qarşılıqlı münasibətlərdə yeni səhifələr açıb. Rəsmi Roma hər zaman Azərbaycanın ərazi bütövlüyünü və ədalətli mövqeyini dəstəkləyib. Bunu beynəlxalq platformalarda da açıq şəkildə bildirib. 2020-ci ilin fevralında imzalanmış çox ölçülü strateji tərəfdaşlığın gücləndirilməsinə dair birgə bəyannamədə də dövlətlər bir-birinin müstəqilliyi, suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərinə dəstəyi bir daha təsdiqləyib. İtaliyanın Avropa Parlamentində 76 deputatla təmsil olunması Azərbaycana qarşı qərəzli yanaşmaların qarşısını almağa təsir edir. İqtisadi istiqamətdə İtaliya Azərbaycanın ən böyük ticarət tərəfdaşıdır. Ötən il Azərbaycanın İtaliya ilə ticarət dövriyyəsi 15 milyard 685 milyon Amerika Birləşmiş Ştatları dolları təşkil edib. Azərbaycanda sənaye, tikinti, ticarət, kənd təsərrüfatı və digər sahələrdə İtaliya şirkətləri fəaliyyət göstərir. Azərbaycanın işğaldan azad edilmiş ərazilərində fəaliyyətə başlamaq üçün ilk dəvət olunan İtaliya şirkətləri Qarabağın və Şərqi Zəngəzurun iqtisadi canlanmasında fəal iştirak edir. Azərbaycanın NATO ilə daha sıx əməkdaşlıq qurmaq səylərini dəstəkləyən bu Avropa ölkəsi rəsmi Bakı ilə hərbi texniki sahələrdə əməkdaşlığın qurulmasına da böyük önəm verir. Məsələn, Leonardo şirkətinin istehsal etdiyi C-27J Spartan tipli hərbi nəqliyyat təyyarəsinin Bakıda İtaliyanın müdafiə naziri Guido Crosettonun prezident İlham Əliyevə təqdim etməsi əlaqələrin yüksək səviyyəsinin göstəricisi idi. Azərbaycan-İtaliya iqtisadi əlaqələri davamlı tərəfdaşlıq üçün geniş imkanlar açır. Tərəfdaşlıq həm də etibarlılığa söykənir. Ona görə də İtaliya enerji təhlükəsizliyini Azərbaycana etibar edir. Cənub qaz dəhlizi və bu layihənin hazırda son mərhələsi olan TAP çərçivəsində Azərbaycan qazı İtaliya vasitəsilə Avropaya çatıb. Müstəqillik dövrünün 1280 MW gücündə ən böyük istilik elektrik stansiyasının tikintisində İtaliya şirkətinin iştirakı enerji əməkdaşlığı ilə bərabər strateji əhəmiyyətlidir. Mədəni əlaqələrə gəlincə, Heydər Əliyev Fondu tərəfindən İtaliyada həyata keçirilən layihələr və təşkil olunan tədbirlər humanitar sahəyə, eləcə də xalqlar arasında təmasların inkişafına böyük töhfə verib. Xatırladaq ki, 2020-ci il İtaliyada Azərbaycan ili elan olunub. Bu, iki ölkə arasında münasibətləri daha da intensivləşdirib.
Mətin müəllimdə salamlamaq istəyirəm proqramımızda. Mətin Məmmədli, Beynəlxalq Münasibətlərin Təhlil Mərkəzinin əməkdaşı. Xoş gəldik verilişimizə. Xoş gəldik. Mən istərdim, Elçin müəllim, sizinlə başlayaq proqramımıza. Əslində, İtaliya-Azərbaycan münasibətləri, bax, sujetdən də diqqət etdinizsə, elə bir sahə yoxdur ki, bugün yüksək səviyyə gəlib çatmayıb. Bəzi Avropa ölkələri, yəni Azərbaycanla münasibətlərdə problemlər yaratmağa çalışırlar. Misal üçün, sizin də yaşadığınız Fransa. Bəs İtaliya nə üçün, bax, bu sual yaranır, hansı səbəblərdən bu qədər Azərbaycanla münasibətləri inkişaf etdirməkdə maraqlıdır və bu sadəcə bir söz deyil, real rəqəmlər, eyni zamanda siyasi müstəvidə qəbul olunan qərarlar, iqtisadi istiqamətdə atılan addımlar, həmçinin mədəni, humanitar və s. sayını həddən çox uzatmaq mümkündür. Nə üçün? Əslində, İtaliya və Fransa əsrlər boyu, tarix boyu bir-birinə rəqib olublar. İtalyanlar hələ də Napoleon Bonapartın İtaliyanın işğal etməsini və kiçik kraliyyət elan etməsini bağışlanırlar. Bu tarixi ekskurs idi. Amma indiki İtaliyanın məsələsi Azərbaycan-İtaliya arasında əməkdaşlıq sadəcə yanacaq daşıyıcıları, enerji daşıyıcıları, sadəcə iqtisadiyyat, sadəcə texnika və siyasətlə bağlı deyil. Məsələ daha böyükdür. İtaliya siyasətini müəyyənləşdirən iki mərkəz var. Biri rəsmi Romada, biri Vatikandır. Vatikan dünyada katoliklərin istinad yeri olmaqla bahəm, eyni zamanda çox böyük bir iqtisadi megapolisdir. Dünyanın ən böyük bank qruplaşmalarından biri, bəlkə də birincisidir, JP Morgan'dan birlikdə. İtaliyanın Cənubi Qafqazda yürütdüyü soyuqqanlı, rasional, pragmatik siyasətin arxasında Avropada Fransanın və Anglo-Saks siyasətinin, xüsusilə Amerika Birləşmiş Ştatlarının Avropaya təzyiq göstərərək Avropanı postsovet məkanında məhz Vaşinqton, Paris, Brüssel üçbucağı çərçivəsində siyasət yürütməyə vadar edən güclərə qarşı müəyyən müqavimət göstərmə cəhdlərini özündə ehtiva edir. İtaliya eyni zamanda Avropada bu müəyyən mənada antagonist qüvvələrin fəaliyyətini zəiflədən bir ölkədə, dediyim kimi, çox rasional və çox soyuqqanlı siyasət yürüdür. İtaliyada hökumətlər tez-tez dəyişir, nazirlər kabinetləri fərqli olur, baxışlar fərqli olur, indi sağçı hakimiyyətdir, bundan əvvəl solçulardır və s. Amma bütün bunlar İtaliyanın siyasətinin transparentliyi ilə yanaşı geostrateji düşüncəsini heç vaxt zəiflətməyib. Azərbaycan-İtaliya münasibətlərində Azərbaycan-İtaliya ilə əlaqələrinin inkişafında çox maraqlıdır. Çünki İtaliya biznesi Azərbaycana gəldikdə bizim qarşımızda mücərrəd və ilğıma bənziyən siyasi şərtlər qoymur. Onları maraqlandıran ancaq əməkdaşlıqdır. İtalyanlar Azərbaycanda daha geniş sahələrdə fəaliyyət göstərmək istəyirlər ki, rəsmi də Bakı bunun üçün bütün şəraiti yaradıb. Eyni zamanda Azərbaycan müəyyən mənada tramplin rolunu oynayır İtaliya üçün, mərkəzi Asiya xüsusilə daxil olmaq üçün və ən nəhayət mən onu vurgulamaq istəyərdim ki, bəli, İtaliya həmişə Azərbaycanın siyasi mövqeyini və xüsusilə geosiyasi mövqelərini dəstəkləyib. Bunun da öz səbəbi var. İtaliyanın daxilində separatizm təmayilləri çox güclüdür. İtaliya bilir separatizm nədir. Və İtaliya bilir ki, Şimalla, Verona İttifaqından, Cənub arasında olan münasibətlər nədir. Azərbaycanın separatizmlə mübarizəsi İtaliyadakı separatçılara müəyyən mənada dərs oldu. Və bu barədə Carriere della Sera qazetində yazdı, La Stampa'da yazdı, çoxlarda yazdı. Və sonda onu demək istəyərdim ki, Azərbaycan-İtaliya münasibətlərinin çox ciddi potensialı var, özdə mütəhərrik potensialı var. Bu get-gedə də artacaq. Bu, Avropa İttifaqında və xüsusilə də Pan-Avropa təşkilatlarında müəyyən qruplaşmaların hakimiyyətə gəlmək ehtiraslarını və istəklərinin qarşısını almaq istəyən sağlam, rasional, pragmat qüvvələrin rəsmi Bakı tərəfindən dəstəklənməsidir. Və bu, çox yaxşı bir əlamətdir və mən əminəm ki, Roma-Bakı münasibətlərinin bundan sonra perspektivləri daha çox şaxəli və daha çox müstəbid olacaq. Bəli, bax, bu yerdə mən yenə təklif edərdim Prezident İlham Əliyevdən bir iqtibasa baxaq Azərbaycan-İtaliya münasibətlərinə dair. Buyurun. Tərəfdaşlığımız uğurla həyata keçirilir. Bizim ikitərəfli gündəliyimiz getdikcə genişlənir. Təbii ki, bunun əsas hissəsini enerji və ticarət təşkil edir. Biz Avropa İttifaqı, Azərbaycan tərəfdaşlığı çərçivəsində fəal əməkdaşlıq edirik.
İtaliya her zaman Azərbaycanın Avropa İttifaqı ilə yaxınlaşmasını güclü şəkildə dəstəkləyib. İtaliya her zaman bizim NATO ilə daha sıx əməkdaşlıq qurmaq səylərimizi dəstəkləyib. Əlbəttə, bugün Bakını İtaliya sahilləri ilə birləşdirən 3500 kilometrlik enerji körpüsü, enerji təhlükəsizliyi körpüsüdür. Bu yalnız İtaliyaya şamil edilmir. Əminəm ki, İtaliya Azərbaycanın karbohidrogen resurslarını Avropanın digər yerlərinə ötürəcək ölkə olacaq. Beləliklə, burada enerji segmenti, iqtisadiyyat və ticarətin inkişafı mövzuları var. İtaliya bizim əsas ticarət tərəfdaşımızdır. Bundan başqa təhsil, mədəniyyət və bir sıra digər sahələr var. Yəni, strateji tərəfdaşlıqla bağlı bəyanat fəaliyyətdədir. Bəli, biz strateji tərəfdaşlıq və ciddi şəkildə İtaliya ilə münasibətlər inkişaf edir. Və bunun səbəbləri haqqında Elçin müəllim qeyd etdi. Hər iki ölkə yalnız qarşılıqlı maraqlar çərçivəsində kənar təzyiqlərə və təsirlərə rəğmə münasibətləri inkişaf etdirir və burada iqtisadi tərəflər önəm daşıyır. Mən rejissordan xahiş edərdim, onlar bir qrafikalar hazırlayıblar iqtisadi münasibətlərimizə dair. Eldəniz müəllim, görürsünüz, qarşılıqlı ticarət dövriyyəsi 6 milyard ABŞ dollarıdır. İtaliyanın Azərbaycan iqtisadiyyatına investisiyası 770 milyon ABŞ dolları, Azərbaycanın İtaliya iqtisadiyyatına investisiyası isə 1,7 milyard Amerika Birləşmiş Ştatları dolları təşkil edir. Digər rəqəmlərə baxaq, Azərbaycanda İtaliyanın 114 şirkəti fəaliyyət göstərir. Neft-qaz sektorunda dəyəri 9,9 milyard dollar olan 277 layihədə, qeyri-neft sektorunda dəyəri 708, bu yəqin milyon dollardır, indi ola bilər orada. Olan 37 layihədə podrası kimi iştirak edir. Digər qrafikaları da verin, Natiq müəllim. Ticarət dövriyyəsinin həcmi 6,2 milyard ABŞ dollarıdır. İdxalın həcmi 0,3 milyard. Həmçinin ixrazın həcmi 5,9 milyard Amerika Birləşmiş Ştatları dolları təşkil edir. Yenə varsa maraqlıdır bu belə deyək, qrafikalar. Energetika sahəsində münasibətlərə dair İtaliya Azərbaycandan xam neft və neft məhsullarının ixracında ən iri ticarət tərəfdaşına çevrilib. 2023-cü ildə TAP kəməri vasitəsilə İtaliyaya təqribən 10 milyard kubmetr qaz ixrac olunub. 2027-ci ilə qədər Azərbaycan qazının tədarükü ildə azı 20 milyard kubmetrə çatmalıdır. Başqa varsa yenə də verim. Bəli, bunu mədəniyyət sahəsində ayrıca danışacaq, Natiq müəllim, sonra sizdən xahiş edəcəm. Eldəniz müəllim. Bilirsiniz, mən ilk növbədə qeyd etmək istərdim ki, biz Azərbaycanın deməli, strateji tərəfdaşlarından və Azərbaycanın əsas müttəfiqlərindən danışarkən müxtəlif ölkələrin, məlum ölkələrin adlarını dəfələrcə hallandırsaq da, amma İtaliyanın adı təsadüf hallarda çəkdir. Amma mən deyərdim ki, bugünkü Azərbaycanın həm siyasi baxımdan, həm iqtisadi baxımdan, İqtisadi dayanıqlığının təmin olunmasından, bir çox parametrlər baxımından çox önəmli bir tərəfdaşıdır. Bu baxımdan ki, bunu rəqəmlər də bir mənalı olaraq təsdiqləyir. Burada qeyd olunan rəqəmlərdən, məsələn, ticarət dövriyyəsinin 6-7 milyard civarında bir göstəricisi var idi. Və həmin müddət hansı dövrə əhatə etdiyi yazılmamışdı. Amma rəqəmdən mən belə başa düşdüm ki, bu 2024-cü ilin ən yaxşı halda ilk iki rübünü, birinci yarısını əhatə edə bilər. O baxımdan ki, İtaliya ilə Azərbaycan arasında olan ticarət dövriyyəsi əslində daha çoxdur. Təsəvvür edin ki, 2008-ci ildə Azərbaycan və bu iki dövlət arasında olan ticarət dövriyyəsi 19,4 milyarda gəlib çatmışdı. 2015-ci ildə müəyyən səbəblərdən azalmalar olsa da, 2015-dən 2022-ci ilə qədər ticarət dövriyyəsi yenidən 18 milyarda keçib. Yəni 18,1 milyardlıq bizim ticarət dövriyyəmiz bilavasitə olmuşdur. Ötən il isə deməli, bu göstərici olub 15,4 milyardlıq. Yəni 2023-cü ildə Azərbaycan və İtaliya arasında ticarət dövriyyəsi olub 15,4 milyard.
ve bu azalma da bilavasitə münasibətlərin mənfi dinamikasından irəli gəlmirdi. Çünki 2022-ci ildə olan müsbət dinamikanı şərtləndirən əsas səbəb Rusiya və Ukrayna arasında olan müharibə idi ki, bu səbəbdən qaz qiymətlərinin maksimal həddə çatması təbii ki, ticarət dövriyyəsində də özünü göstərdi. Və nəticə etibarilə ötən il olan 15,4 milyard dollarlıq ticarət dövriyyəsinin təsəvvür edin ki, 98% Azərbaycanın ixracıdır. Fantastik bir nisbət deməkdir. Və mən İtaliyanı nədən əvvəlki dönəmlərdə də... Eldəniz, mən neçənci yerdə dayanır İtaliya bizim nəticə? Birinci yerdə. Birinci yerdə. Və ən əsası, biraz obrazlıca çıxsa bir söz deyəcəm. Mən bir mənalı olaraq İtaliyanı digər bizə sevimli sayılan ölkələrdən, mən sözün həqiqi mənasında daha strateji bir tərəfdaş olaraq ona görə hesab edirəm ki, bugün Azərbaycana daxil olan obrazlıcısı hər 100 dolların 50 dolları təxminən İtaliyadan daxil olur. Təsəvvür edin ki, Azərbaycanın deməli, ixrac istiqamətləri üzrə ölkələrin sayı 230-dan artıqdır və bu ölkələrin təxmini bir 200 götürmüş olsaq, 50%-ı təxminən 49.9-a yaxını bir bilavasitə İtaliyanın payına düşür. Başqa sözlə, 200 ölkədən daxil olan vəsaiti tərəzinin bir gözünə qoysaq, tək İtaliyadan daxil olan Azərbaycana vəsait tərəzinin bir gözünə qoysaq, bir obrazlıca təxmini bir bərabərlik yaranır. Bu artıq bu ölkənin Azərbaycan üçün olan əhəmiyyətinin göstəricisidir. Və Azərbaycan özü də təbii ki, bu ölkə üçün son dərəcə strateji bir ölkədir. İtaliyanın ticarət balansında təsəvvür edin ki, Azərbaycanla olan ticarət dövriyyəsi Türkiyəni belə üstələyir. Yəni, Türkiyədən deməli, ixrac İtaliyaya, Azərbaycandan olan ixracdan sonraki yerdə gəlir. 13-cü yerdə Türkiyədir, 12-ci yerdə İtaliya. Yəni, bu ölkələrin bilavasitə bir-biri üçün əhəmiyyəti deməli, artıq rəqəmlər birbaşa təsdiq edir. Rəqəmləri görür Eldəniz müəllim. Bax, tamaşaçılarımız ekran qarşısında indi sual verirlər ki, onların adından sizə sual verim ki, yəni biz İtaliyaya nə satırıq və İtaliyadan nə alırıq? Yəni, ticarət dövriyyəmizdə bu siyahıda nələr var? Biz təbii olaraq İtaliya bir mənalı olaraq əsas bizim ixracımızın əsasında dayanan deməli, neftdir, qazdır, karbon ehtiyatlarıdır, enerji resurslarıdır. Daha sonra müəyyən kənd təsərrüfatı məhsullarımız var ki, bu istiqamətdə ixrac olunur. Eyni zamanda müəyyən qədər, belə deyək, emal sənayemizin məhsulları vardır ki, bunlar da Azərbaycan ixracında müəyyən qədər yer tutur. Amma Türkiyədən Azərbaycana idxalın həcmi miqyasda deyək, heç 1 milyard da çatmayan bir həcm var. Burada da qida məhsulları var, müxtəlif deməli, heyvandarlıq təsərrüfatlarının məhsullarından Azərbaycana idxalı var, kosmetik vasitələr var, müəyyən elektrik avadanlıqlarının müəyyən çeşidləri var və digər istiqamətlər var. Amma bütün hallarda bugünkü görüş bilavasitə imkan verəcəkdir ki, mən düşünürəm ki... O sualı vermək istəyirəm ki, yəni artıq belə deyək, sadaladınız, əsas satdığımız neft, neft məhsulları qazdır və qazda artıq 10 milyard satmışıq da, elə deyilmi? Bəli. Bu ilə get-gedə də daha artacaq. Yəni, indi bax, məhz bu pəncərədən baxaq, İtaliya-Azərbaycan iqtisadi münasibətləri Prezident İlham Əliyevin İtaliyaya hazır ki, davam edən işgüzar səfərindən sonra necə olacaq? Bilirsiniz, bir ölkənin, ümumiyyətlə, digər ölkədən gözləntilərinin təhlili ilk öncə qarşı ölkənin hansı potensialı malik olduğunun təhlilindən sonra başlayır. Yəni, bunlarda nə var, bizə nə verə bilərlər? Bugün İtaliya, Almanya və Fransadan sonra Avropanın ən böyük iqtisadi gücüdür. Təsəvvür edin ki, bu ölkənin ÜDM-i 2,5 trilyon dolları keçib. Ümumi daxili məhsulu. Bəli, ümumi daxili məhsulu. Bu ölkə bizdən ötən il təxminən 18-15 milyard dollarlıq vəsait alıb, amma bu ölkə digər ölkələrdən birlikdə 560 milyard dollarlıq bir idxal həyatı keçirib. Yəni, bu ölkə öz idxal həcmi 560 milyard dollardır. Yəni, bu ölkə kənardan bu qədər pul xərcləyir. Və bizim bu ölkə satdığımız böyük əsasən neft və neft məhsullarıdır, qazdır.
Yəni bu ölkənin bu qədər münasibətlərin bəli, bəli demək istədim odur ki, yəni bu münasibətlərin belə deyək, münasibətlər var mı? Var. Ticari əlaqələrdə təcrübə var mı? Var. Bu ölkənin təsəvvür edin ki, hansı ehtiyaclarının olduğunu artıq təbii ki, bugünkü görüşdən əvvəl də və bugünkü görüşdə də eyni zamanda da müxtəlif şirkətlərin rəhbərlərinin də İtaliyaya səfəri bu görüş çərçivəsində baş tutduğu bircə sənədlər imzalandı və bu sənədlər mən düşünürəm ki, mövcud imkanların Azərbaycan tərəfindən daha çox dəyərləndirilməsinə və artıq ixracın tərkibində qeyri-neft amilini, ümumiyyətlə qeyri-resurs faktorlarının daha da çox artacağına ümid etməyə dəyər. Bəli, İtaliya ilə iqtisadi münasibətlərimizə dair millətimizin liderinin ifadələri var, fikirləri var. Gəlin baxaq, sonra Mətin müəllimə davam edərik. Buyurun. Uzun illərdir ki, Azərbaycan İtaliyanı neftlə təchiz edən bir nömrəli ölkədir. Lakin açıq dənizə çıxışı olmayan ölkə olaraq bizim ixrac boru kəmərlərinə ehtiyacımız var idi. Biz iki strateji neft boru kəmərinin inşası ilə Avrasiyanın enerji xəritəsinin dəyişdirilməsi prosesində təşəbbüsü üzərimizə götürdük. Biri Türkiyənin Aralıq dənizi sahilindəki limana qədər uzanır, digəri isə Gürcüstanın Qara dəniz sahilindəki limana qədər. Beləliklə, biz Qara dəniz bazarı və dünya bazarlarına təchizatı şaxələndirməyə nail olduq. Enerji strategiyamızın ikinci mərhələsi nəhəng qaz yataqlarının istismarı ilə bağlı idi. Azərbaycanın təsdiq edilmiş ehtiyatları ilə bağlı məlumata əsasən bizim ehtiyatımız 2,6 trilyon kubmetrə bərabərdir. Azərbaycan son 10 il ərzində qonşu ölkələr bazarında etibarlı təchizatçıdır. Lakin mövcud potensial və qaz infrastrukturuna sərmayə yatırmaq planlarımızı nəzərə alsaq, bizim böyük qaz təchizatı boru kəmərinin inşasına ehtiyacımız var idi. Biz bunu Cənub Qaz Dəhlizi adlandırdıq. Cənub Qaz Dəhlizi 3 boru kəmərindən ibarət inteqrasiya edilmiş boru kəmərləri sistemidir. Cənubi Qafqaz boru kəməri, Trans-Anadolu TANAP boru kəməri və Trans-Adriatik TAP boru kəməridir ki, o İtaliyaya qədər uzanır. Bu, 3500 kilometr uzunluğunda mürəkkəb texniki infrastrukturdur. Onun bir hissəsi hündür dağlardan, bir hissəsi isə dənizin dibindən keçir. 2020-ci ilin son günü, dekabrın 31-də, həmin mühüm layihənin yekun hissəsi olan TAP istifadəyə verildi. Həmin dövrdən etibarən bir il yarımdır ki, Azərbaycan Türkiyə və Gürcüstandan əlavə Avropanın 3 ölkəsinə təbii qaz ixrac edən ölkəyə çevrilir. Bir il yarım ərzində artıq Avropaya 13,5 milyard kubmetr qaz nəql edilir ki, onun 11,7 milyard kubmetri İtaliyanın payına düşür. Bu il biz həcmi artırmağı və İtaliya bazarına 10 milyard kubmetr qaz nəql etməyi planlaşdırırıq. Ümumi ixracımız 22 milyard kubmetrdən artıq olacaq. Və burada artım üçün çox böyük potensial var. Mətin müəllim, sizin baxış bucağınız maraqlıdır İtaliya-Azərbaycan münasibətlərinə dair. Bax, diqqətlə qulaq asdınız yəqin ki, əminəm. Yəni, həmin o cənab prezidentin haqqında danışdığı projelərin, layihələrin həyata keçirilməsi mərhələsi gözümüzün qarşısındadır. Burada İtaliya dövlətinin iradəsi ortalığa gəlmişdi. Elçin müəllim, elə deyilmi? Nə qədər təzyiqlər vardı, xatırlayırsınız da, Elnəz müəllim, siz də yəqin. Təzyiqlər var idi ki, olmasınlar, ay, yaşlılar hərəkatı. Bunlar hamısı gözümüzün qarşısındadır. Halbuki yaşlılar hərəkatı Ermənistanda bu atom elektrik stansiyası hər gün partlaya bilər. Ona dair niyə səsini çıxartmır? Bu da suallardan biridir. Amma qarşılıqlı şəkildə siyasi iradə ortalığa qoyuldu. Bu projelərə mani olmaq cəhdləri nədən qaynaqlanırdı, səbəbləri nə idi və bugünkü münasibətlərimizin bu səviyyə gəlib çatmasını öncədən görən həmin o qara dairələr yəqin hesablayırdılar ki, Azərbaycan-İtaliya münasibətləri bu layihələr həyata keçdikdən sonra hansı səviyyə gəlib çatacaq, hansı səviyyə gəlib çatmışaq?
Təbii ki, bugün Azərbaycan-İtaliya münasibətlərini biz bir mənalı olaraq strateji tərəfdaşlıq münasibətləri kimi xarakterizə edə bilərik. Yəni, bunu demək üçün də kifayət qədər əsaslarımız var. Ümumiyyətlə, iki tərəfli müxtəlif ölkələrlə münasibətlərə baxdıqda, yəni iki ölkə arasında münasibətlərə baxdıqda, bir sıra vacib aspektlər var ki, onlara diqqət yetirməli. Yəni, istər bu ortaq maraqlar olsun, ortaq yanaşma olsun beynəlxalq münasibətlər sistemində, tarixi keçmiş və s. Yəni, bütün bu kriteriyalar, aspektlərə baxdıqda görə bilərik ki, yəni, İtaliya ilə bugün Azərbaycanın strateji tərəfdaşlığı təbiidir. Yəni, mən bir xeyli keçmişə gedərək qeyd etmək istərdim ki, hələ Azərbaycanla, yəni, hələ orta əsrlərdən Ağqoyunlu Azərbaycan, Səfəvi Azərbaycan dövlətləri ilə İtaliya şəhər dövlətləri arasında münasibətlər olub. Hətta Sovetlər dönəmində Azərbaycanla İtaliya arasında müəyyən əlaqələr olub və Azərbaycan müstəqilliyini 91-ci ildə bərp etdikdən sonra Azərbaycan-İtaliya münasibətləri durmadan inkişaf edib. Yüksək səviyyəli qarşılıqlı səfərlər, dövlət səfərləri və son səfərlərə biz nəzər salaq. 2018-ci ildə İtaliya prezidenti Azərbaycana dövlət səfəri etmişdir və ondan 2 il sonra Azərbaycan prezidenti İlham Əliyev İtaliyaya dövlət səfəri etmişdir və yer gəlmişkən bəs bu səfərdə iki ölkə arasında çox ölçülü strateji tərəfdaşlığın möhkəmləndirilməsi ilə bağlı birgə bəyannamə imzalandı. 2022-ci ildə işgüzar səfər və bu səfər. Yəni, bu səfərlər nəyə xidmət edir? Təbii ki, ilk növbədə iki ölkə arasında əlaqələrin daha da dərinləşməsinə xidmət edir. Və burada maraqlar, burada hörmətli həmkarlar da qeyd etdi. Təbii ki, hər iki ölkəni daha da yaxınlaşdıran, tərəfdaşa çevirən ən vacib amil, mən hesab edirəm ki, ilk növbədə maraqlardır. Yəni, İtaliyanın Azərbaycanla bağlı ciddi geo-iqtisadi maraqları var, enerji maraqları var. Nəzərə alsaq ki, İtaliyanın da bir dünyanın böyük iqtisadi dövlətlərindən biridir, siyasi dövlətlərindən biridir, geo-siyasi maraqları var. Və bu maraqlar tələb edir ki, ölkəmizlə münasibətlərini daha da dərinləşdirsin və strateji tərəfdaşlıq səviyyəsində qaldırsın. Eyni zamanda təbii ki, Azərbaycanın da İtaliya ilə münasibətləri dərinləşdirməkdə ciddi maraqları var. Yəni, bizim də təbii ki, enerjimizin təbii ki, maraqlıyıq ki, ilk növbədə daha etibarlı alıcıları olsun və biz son illərdə sizin də qeyd etdiyiniz kimi müxtəlif təzyiqlərə baxmayaraq bu strategiyamızı, yəni enerji strategiyamızı uğurla həyata keçirə bildik və nəzərə almaq lazımdır ki, o təzyiqlər haqqında istərdim bir qədər danışaq. Qeyd edəcəm. Və nəzərə almaq lazımdır ki, yəni İtaliya böyük yeddiliyin, Avropa İttifaqının və Şimali Atlantika blokunun aparıcı üzvlərindən biridir və belə bir dövlətlə təbii ki, ölkəmizin münasibətlərini inkişaf etdirmək marağındadır və məhz bu marağı nəzərə alaraq da biz siyasətimizi qururuq. Təbii ki, Avropada müəyyən dövlətlər var ki, və yaxud qeyri-dövlət aktorlar var ki, onlar Azərbaycanın enerji sahəsində xüsusilə də Avropa dövlətləri ilə əlaqələrini dərinləşdirməsində maraqlı deyirlər. Və bu illər ərzində, son illərdə xüsusilə də TANAP-TAP layihəsinin reallaşmasında biz gördük ki, nə qədər həm ölkəmizə qarşı geniş miqyaslı kampaniya aparılıb ki, bu layihələr reallaşdırılmasını sizin də qeyd etdiyiniz kimi, yəni burada müxtəlif ekoloji problemlərdən tutmuş müxtəlif məsələləri gündəmə gətiriblər və eyni zamanda da bu təzyiqlər İtaliyada olunub. Və hər halda təqdirə layiq haldır ki, İtaliya digər müəyyən, təbii ki, bütün Avropa dövlətlərinə bunu şamil etməzdim, müəyyən bəzi aparıcı dövlət, Avropa dövlətlərindən fərqli olaraq qərarlar qəbul edərkən, həm də enerji sahəsində əməkdaşlıqla bağlı qərarlar qəbul edərkən, ilk növbədə özünün rasional maraqlarını nəzərə alır və bu maraqları nəzərə alaraq da strategiyasını həyata keçirir. Və təbii ki, bugün biz böyük layihələrin həyata keçirilməsinə nail olmuşuqsa, təbii ki, bu ilk növbədə Azərbaycanın uğurudur və eyni zamanda da biz bu uğurda İtaliya kimi dövlətlərin də yerini xüsusi qeyd etməliyik. Bəli, təşəkkür edirəm cavabınıza görə. Əslində, yəni Avropa İttifaqı çərçivəsində indi siz bir qədər, necə deyərlər, politoloq kimi təbii ki, o cümlələri o cür qurursunuz. Amma açıq deyək ki, yəni İtaliyanın özünə də təzyiq göstərir. Hansı ölkə? Fransa misal üçün. Xatırlayırsınız da, İtaliyanın hazırki başnaziri xanım Fransaya nələr demişdi? Elçin mənim, nə demişdi? Burkina Faso'dakı ölən uşaqların, Malidəki ölən uşaqların qanında əliniz var. Belə dedi, daha açıq demədim Elçin mənim, xatırlayırsınız da. Yəni, bu qədər cəsarətlə direniş göstərirlər və İtaliyaya qarşı bu təzyiqlərin səbəblərindən biri də bizimlə qurduğu münasibətlərdir.
Bunu açıq danışaq da. Yəni Avropanın o Fransa və digər bizə düşmən kəsilmiş dairələri öz qəzetlərində bu haqda yazmırlar mı? Yazırlar da Elçin müəllim. Məsələ burasındadır ki, Azərbaycan-İtaliya münasibətlərinə sadəcə ticari kontekstdən baxmaq mənim subyektiv fikrimcə düzgün deyil. Təbii ki. Azərbaycan elə qazsa, təbii qaz və neft satışına gəldikdə bu çox önəmli bir məsələdir, amma bu məsələ siyasi bir məsələdir. Unutmayaq ki, dünyada bir çox hərbi münaqişələr, konfliktlər və müharibələrin arxasında neft-qaz boru kəmərləri marşrutlarının müəyyənləşməsi olub. İtaliya ilə Azərbaycan arasındakı əlaqələrdə iki tərəf də çox soyuqqanlı və çox müsbət davranır. İtaliya bizdən enerji daşlarını aldıqda siyasi şərtlər qoymur, biz də bəzi ölkələrdən fərqli olaraq enerji daşlarını satdıqda siyasi tələblər irəli sürmürük. Yəni, qaz dəyənəyi ifadəsi var və neft dəyənəyi var, ondan istifadə etmirik. Bu birinci məsələ. Bizim layihələrə mani olan ekoloji, sırf psevdo ekoloji təşkilatlara gəldikdə isə, Fransız məşhur siyasətçi Bertrand Fossé'nin gözəl bir sözü var ki, düşünmürəm o bizə baxır, bəlkə də baxır, baxırsa işidər yəqin. Fransız dilindən tərcümədə belə səslənir ki, Avropada istənilən ekoloji təşkilatı qaldırın, arxasında xüsusi xidmət orqanları çıxır. Bu faktdır. İngilizlər demiş ki... Fransızca necə deyib onu? Qoy deyib, eşitsinlər. Ehtiyac yoxdur. Eşitsinlər, maraqlıdır, elçimək. Məsələ, ikinci bir məsələ. Monsieur Aloğlu, il deyir ki, je pense que l'ambassade, etc., il regarde notre émission. Monsieur Aloğlu, il deyir ki, dans chaque organisation, non, à la derrière de chaque organisation de verte, c'est ça? Etil chaque, oui. Il y a, donc, des services spéciaux, c'est ça? C'est ça. Voilà. Buyurun. Və ikinci bir məsələ də var. İkinci məsələndə də nədir ibarətdir? Unutmayaq ki, Fransada sağların hakimiyyətə gəlişi və bu günləri Emmanuel Macronun ermənidən artıq erməni olmağa çalışan Monsieur Bernier-ni baş nazir təyin etməsi istənilən halda Avropada mövcud amma paslanmış, parçalanmış geosiyasi konstruksiyalara qarşı çıxan yeni, güclü Avropa yaratmaq istəyən liderlərin birləşməsinə səbəb olur. Bunların arasında Marine Le Pen var, Orban var, İtaliyan baş naziri var. Hazır, onu da söyləyəm. Və ona görə Azərbaycan burada aparılan tərəf yox, aparıcı tərəfdir. Və Azərbaycan öz sözünü deyir. Eyni zamanda Cənubi Qafqazda biz göstəririk ki, biz dövlət subyektliyini qazanmış bir ölkəyik. Bizim dövlət subyektliyimiz var. Bu dövlət subyektinin malik olan Cənubi Qafqazı yeganə ölkə bizik, geosiyasi baxımdan. Ona görə İtaliya ilə bizim, yenə də deyirəm, əməkdaşlığımızın ticari həmkarlarım çox gözəl dedilər, sadaladılar. Bunlar hamısı dürüstdür, amma ən önəmli məsələ məhz geosiyasətdir. Elçin mənim, bayaq ilk sualıma cavab verərkən belə bir ifadə işlətdiniz ki, İtaliya mərkəzli siyasət iki istiqamətlidir, bəli, deyil mi? Roma, bəli. Bir də Vatikan. Verona itikafidir və Roma və təbii, Vatikan. Təbii, təbii. Və burada biz eyni zamanda Vatikan tərəfindən də Azərbaycan üçün strateji əhəmiyyətli belə məsələlərdə bizim ədalətli mövqeyimizi müdafiə xarakterli addımlar da zaman-zaman görürük. Mən bir söz deyim ki, mediada, Azərbaycanda... Və xüsusilə xatırlayırsınız da, Albaniyanın xristiyan irsi ilə bağlı ən son Vatikan qəzetində gedən yazı, bununla bağlı nə qədər Ermənistanda haykü kampaniyası, hətta səfirləri gedib, görüşlər keçirmişdir. Sadəcə bir faktor demək istəyirəm. Amma yenə geri addım atmadım. Yox, sadəcə bir faktor demək istəyirəm. Azərbaycan dünyanın ilk yeganə müsəlman ölkəsidir ki, Roma papası burada katoliklərinin sayının qanda minimum, yəni çox az olmasına rəğmən Bakıya rəsmi səfər etdi. Azərbaycan ilk müsəlman ölkəsidir ki, Vatikanda olan tarixi, mədəni irsi, dini irsi təmənnasız bərpa edir. Və bu dinlər arası dialogun əsasının qoyulmasında bizim rolumuz çox böyükdür. Bəli, xüsusilə Heydər Əliyev fondunun çox böyükdür. Bəli, Mehriban xanımın fəaliyyətləri çox... Bəli, qrafikanı mən istəyərdim verək. Mehriban xanım Əliyevanın rəhbərliyi etdi, Heydər Əliyev fondu çox böyük işlər görür. Nazim xanım, mədəniyyətlə bağlı qrafikanı lütfən verin. Ona da biz baxaq, sonra İtaliyaya bağlanarıq. Bax, mədəniyyət sahəsində əlaqələr. 2012-ci ildə Romanın Villa Borges Parkında Nizami Gəncəvinin abidəsinin açılışı olub. Bəndəniz də o açılışda iştirak edib. Heydər Əliyev Fondunun təşəbbüsü ilə müqəddəs Marcellino və Pietro katakombaları bərpa edilib. 2020-ci ildə İtaliyada Azərbaycan Mədəniyyət ili elan edilib. Bakıda İtaliya-Azərbaycan Universitetinin yaradılması ilə bağlı razılıq əldə edilib. Başqa var mı yenə? Bəli.
Bax, önəmli bu mədəniyyət sahəsindəki əlaqələrimiz. Mən istərdim Eldəniz müəllim bu haqda danışsın. Elçin müəllim, sizin əlavə etmək istədiyiniz yoxsa? Bəli, Eldəniz müəllim, siz indi mədəniyyət sahəsi elədir ki, hamımız fikir bildirə bilərik. Həqiqətən də çox yüksək səviyyədədir. Azərbaycan-İtaliya mədəniyyət münasibətləri Heydər Əliyev fondunun böyük xidmətləri var. Yəni, Azərbaycanın o soft power deyilən yumuşaq gücü ki var, çünki bizim mənfur düşmən və onun arxasında dayananlar Azərbaycan əleyhinə böyük təbliğat kampaniyaları aparırdılar. Amma Heydər Əliyev fondu nə etdi, Mervan xanım nə etdi? Bizim o zaten rəflərdə olan brilliant kimi parıldayan mədəniyyətimizi Avropalara apardı. Orada göstərdi və gördülər ki, bu millətin nə qədər zəngin mədəniyyəti və tarixi var. Buyurun. Təbii olaraq, ölkələr arasında olan münasibətlərdə, deməli, inkişaf etmiş ölkələrdə bu münasibətlərin kökündə iqtisadi münasibətlərdən sonra daha çox bərqərar olmuş mədəni münasibətlərdir. Ölkə inkişaf etdikcə iqtisadi münasibətlər istisna, digər münasibətləri bilavasitə mədəni faktorlar üstələyir. Bu baxımdan məsələn İtaliyadan bağlantımız hazırdır. Buyurun, buyurun. Ləzmə, sözü verəcəm sizə, çox-çox üzr istəyirəm. Deyinə danışarsınız, sözsüz ki, vaxtımız az olsa da. Maike Gruppioni, İtaliya parlamentinin deputatı bağlanır bizə. Good evening, buonasera. Axşamınız xeyir olsun. Axşamınız xeyir. İngiliscə yoxsa fransızca? Yes, thank you. Good evening, everybody. Axşamınız xeyir olsun. Hər kəsi salamlayıram. Thank you for inviting to speak here with you. Mənə... Thank you. Grazie mille. And Michael, question, edirəm. Of course, mənim sualım, təbii ki, on the, you know, the visit of Azerbaijani leader, Mr. Azərbaycanın lideri Cənab İlham Əliyevin İtaliyaya, Romaya səfəri ilə bağlıdır. Bugün bizim stüdyoda biz bu axşam Azərbaycan tərəfdən nöqteyi nəzəri müzakirə edirik. Təbii ki, sizin də təəssüratlarınızı, fikirlərinizi İtaliyadan almaq istərdik. Bu səfərin önəmi nədir, xanım? Bugün çox önəmli gündür, çünki biz sizin prezidentinizi qarşılayırıq. Mən bizim İndiki münasibətlərimiz, gələcək münasibətlərimizlə bağlı müzakirələr aparırıq. İki tərəfli əməkdaşlıq əlaqələrdən danışırıq Azərbaycan və İtaliya arasında. Xüsusən də elə sahələr var ki, bunlara enerji, infrastruktur və iqtisadi əməkdaşlıq sahələri daxildir. Fikrimcə, Azərbaycan əsas təchizatçıdır enerji sahəsində İtaliya üçün və bizim ölkələrimizin iki liderləri bu əməkdaşlığı enerji sektorunda dərinləşdirmək üçün də söhbət edirlər və xüsusi diqqətdə təbii ki, Azərbaycan neft və qaz eksportu ilə bağlıdır. Təbii ki, onu da deməliyəm ki, yatırımlar da vardır bərpa olunan enerji məhsulları sahəsində. Və digər önəmli mövzulardan biri də ki, liderlər bugün müzakirə etdi, bunlara İtaliya şirkətlərinin iştirakı ilə bağlıdır sizin ölkənizdə. Qarabağ zonasındakı Qarabağ regionu təbii ki, yenidən qurması ilə bağlıdır, oradakı iştirakı ilə bağlıdır. İtaliya Azərbaycan üçün önəmli tərəfdaş olmuşdur və bu əməkdaşlıq gözləyirik ki, gələcək illərdə daha da inkişaf edəcək, artacaq və təbii ki, sənaye inkişafı və mədəni mübadilələrə də öz təsirini göstərəcək. Bəli, iki tərəfli addımlar çox önəmlidir əməkdaşlıq üçün bildiyiniz kimi və beləcə biz bir-birimizi daha yaxından tanımalı və tanımalıyıq və buna görə də Azərbaycan və İtaliya çox böyük tərəfdaşlar hesab edilir. Təbii ki, və mədəni əməkdaşlıq başlığa gəlincə bu da çox önəmlidir. Bilirsiniz ki, Heydər Əliyev fondu İtaliyada da fəaliyyət göstərib və sizdə bəzi dəstəklər göstərib. Bu fonddan dəstək almışsınız. Ona görə də bu mədəni əməkdaşlıqla bağlı sizin fikrinizi bilmək istərdim. Təbii ki, məmnuniyyətlə. Mənim fikrimcə, biz çox
Yaxından əməkdaşlıq edirik, istər mədəni əməkdaşlıqda olsun, istər təcrübələrin bölüşülməsində olsun. Mən Bakıdan iki gün öncə qayıtdım, ora getməkdə məqsədim mən sizdəki parlament seçkilərində müşahidəçi kimi dəvət edilmişdim və bir komitənin üzvüydüm və ilk dəfə mən Azərbaycanlı siyasətçilərlə görüşdüm və düşündüm ki, biz eyni problemlərlə, eyni fürsətlərlə, eyni mədəniyyətlər hardasa bölüşürük. Ona görə də biz nələrsə edə bilərik və çox önəmli tərəfdaşlıqlara imza ata bilərik hər sahə ilə bağlı və çox xoş şəkildə təəccüblənmişdim. Çünki mən bir xanımam bildiyiniz kimi və bir xanım olaraq da mən Azərbaycanlıların mədəniyyəti ilə və qadınların Azərbaycandakı mədəniyyətdəki rolları ilə bağlı, yəni xoş şəkildə təcrübələnmişdim. Hər bir ölkədə, hər bir ölkənin öz təbii və mədəni əlaqələri var. Bəli, zəhmət olmasa biz bitirməliyik. Çox sağ olun iştirakınız üçün bizim proqramımıza. Çox sağ olun. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Sağ olun. Nike Grupioni İtaliya parlamentində Azərbaycanla dostluq qrupunun həm də üzvüdür. Eldəniz müəllim, cəmi 2 dəqiqəmiz qalıb. 1 dəqiqə sizin, 1 dəqiqə Mətin müəllimin. Buyur. Bilirsiniz, mədəniyyət sahəsindəki münasibətlər. Sizə də qeyd edim ki, ümumiyyətlə Heydəliyə fondu Mehriban xanımın rəhbərliyi ilə təkcə İtaliyada deyil, dünyanın müxtəlif ölkələrində böyük layihələr icra etmişdir və bu layihə əlaxüsus da inkişaf etmiş ölkələrdə qarşı ölkəni tanıtmaqdan ötürü mədəniyyət davranışları, humanizm davranışları sözün həqiqi mənasında həmin ölkənin cəmiyyətində çox böyük sirayət eləyir və ölkənin tanıdılması üçün müstəsna əhəmiyyət kəsb eləyir. Bu baxımdan İtaliyada Heydəliyev fondunun fəaliyyəti də bir mənalı olaraq digər faktorlarla paralel ciddi bir önəm daşıyır. Bəli, mən də hörmətli həmkarımın fikirlərini əlavə olaraq qeyd etmək istərdim ki, biz adətən danışanda iki tərəfli ölkələr arası münasibətlərdən siyasi, iqtisadi, təhlükəsi və s. aspektlərdən danışırıq. Amma təbii ki, mədəni əlaqələr də çox böyük rol oynayır. Yəni, mədəni əlaqələr, humanitar sahədə əlaqələr dövlətləri daha da yaxınlaşdıran vacib amillərdən biridir və son illərdə də biz görürük ki, bu sahədə də, yəni digər sahələrdə olduğu kimi, Azərbaycan-İtaliya əlaqələri yalnız inkişaf edir. Bəli, təşəkkür edirəm sizə, Mətin Məmmədli, Eldəniz Əmirov və Elçin Aloğlu. Çox sağ olun iştirakinizə, maraqlı münasibətiniz var. Təəssüf ki, bugün vaxtımız azdır da. Ona görə bu qədər danışa bildik. Beləliklə, əziz tamaşaçılar, proqramımızı yekunlaşdırırıq. Əslində, biz hər zaman nəyi vurğuluyuruq? Bizim xarici siyasətimizdə yalnız milli çıxarlarımız, milli maraqlarımız önə gəlsə də, amma biz partnyorlarımızın maraqlarını da nəzərə alırıq. Yəni, onlar bizimlə münasibətlər quranda sadəcə Azərbaycanın maraqları keçsin ifadəsi işlədilmir. Ona görə də, bax, görürsünüz, İtaliyanın timsalında bizim məmləkətimizlə münasibətlərə necə əhəmiyyət verilir. Özdə o İtaliya ki, Avropa İttifaqının üzvüdür. Orada Fransa kimi ölkə var. Başqa dövlətlər də var, müxtəlif qüvvələr də var. Sadəcə bir məqalə çıxmışdı Vatikan qəzetlərinin birində. Özdə məqalə siyasi xarakterli deyildi. Azərbaycanda Qafqaz Albaniyasının xristiyan irsindən bəhs edirdi. Böyük hay-küy kampaniyaları qalxmışdı. Amma İtaliyalılar fərqlilik ortağa qoydular. Dedilər ki, Azərbaycanla münasibətlər bizim üçün əhəmiyyətlidir və biz haqqın, ədalətin yanındayıq. Ona görə də bugün Azərbaycan-İtaliya münasibətləri bu dərəcədə inkişaf edib və Prezident İlham Əliyevin İtaliyaya bu səfəri də göz qabağındadır. Necə isti münasibətlərimiz var, necə yüksək səviyyəli əlaqələrimizin perspektivləri mövcuddur deyərək proqramımızı yekunlaşdırırıq. Sağ olun, gecəniz xeyrə qalsın.